gəlmiş şadlıq sarayı. Səni arzulara qaldırır dönər. Bu ildə öz əzəmətli görünüşü, ləziz yeməkləri və ən nəhayət gözəl musiqiləri ilə sizlərin qulluğunuzdadır. Səni görən əvvəlki cavandı. Şəmiz Şadlıq Sarayında toyları olmuş kütlələrə ilin sonunda toya ödədikləri məbləğin geri qaytarılması şansı var. Bu məbləği xoşbəxt kütləyə mən özüm təqdim edəcəm. Bir axşam yanıma qayıda bilsən, bağışla, bağışla, məni bağışla. Xəyalları gerçəkləşdirən məkan Şəmiz Şadlıq Sarayı və sizin deyim. Gecələr bulan başım, onun zümzüməsidir. Gecələrin sirdaşı, gecələrin sirdaşı.